قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. Rahman ve Rahim olan Allah'ın adıyla. Hamdü sana, şükür, tərif ve en güzel kelimeler Allah'a məxsusdur. Alemlerin Rabbine, bütün məxluqatın yaratıcısı olan Allah'a. Sonra Allah'ın salatı ve salamı, xeyir duası, bereketi Hazreti Muhammed'e ve onun ailesine ve sahabe-i kiramın üzerine olsun. Kıyamet saati onsuz da gelmektedir. Biz bunu istesek de, istemesek de. İnne sa'ate atiyetun ekadu ukhfiha. Kıyamet saati az kal ki kopsun. Onu indimizde gizledirik Rabbimiz buyurur. Ve insanlar mütlek Rabbilerinin huzuruna heşr olacaklar. Görürsen, bedbəxt ve hoşbəxt kimdir? Abdullah ibn Mas'ud'un hadisinde marfu'an Allah nebisi sallallahu aleyhi ve sellem'den bire çattırır ki Allah Resulü sallallahu aleyhi ve sellem biz ana bətnində ikən meleğin bize ana bətnində ikən dört şeyin yazması ve ruhun üfürmesi hakkında haber verir. Yazılan şeylerden eceli, yani ne zaman dünyaya gelmesi ve ne zaman dünyadan köçmesi, ruzusu ve hoşbəxt ya bədbəxt olması. Aziz tamaşaçı, düşünme ki senin hoşbəxtliğin milyonların ve milyardların olmasında ya da olmamasında değil. Xeyr, bəs bədbəxt kimdir? Ana rəhmində, bətnində yazılan bu yazıların sirri nədir? Bədbəxt o kəsdir ki, öncə zikrettiğimiz qiyamət günü Rəbbi ilə görüşdüyü zaman heç sevinməyən, heç xoşbəxt olmayandır. Ömər radiyallahu anhu belə buyurur. Əl-keyisü mən dənə nəfsə və amilə limə bə'dəl məvt. Əl-keyis, zəki, ağıl sahibi, müvəffəq olan kəs o kəsdir ki, özünü daima qınayar və hesaba çəkər və ölümdən sonraki həyata hazırlıq tədarük görər. Hasibu enfusakum qabl ən tuhasabu və buyurur ki, nəsihət edir bizə, özünüzü hesaba çəkin. Hesaba çekilmemişten önce. فَالْيَوْمَ عَمَلٌ وَلَا حِسَابٌ وَغَدًا حِسَابٌ وَلَا عَمَلٌ. Bugün əməl meydanıdır. Əməl günüdür. Hesab, sorğu yoxdur. Sabah isə, yəni qiyamət günü, hesab var. Əməl etmək imkanı yoxdur. Əziz dinləyicim və möhtərəm tamaşaçı, Allah-u Teala'ya gedən yol datlı yoldur. İmanı, ruhani, ləzzətli və eyni zamanda da çox məşəkkətli bir yoldur. Çünki Rəbbimiz belə xəbər verir. Ləqəd xaləqnə l-insənə fi kəbəd. Biz insanı məşəkkət içində yarattıq. Həmçinin Rəbbimiz buyurur ki, يَا اَيُّهَا الْاِنْسَانُ اِنَّكَ كَادِحٌ اِلَى رَبِّكَ كَدْحًا فَمُلَاقِهِ. Ey insan, sen Rabbine karşı can atırsan ve sen onunla mütlek ki görüşeceksen. Hiçbir zaman Rabbinin rızasını təxirə salma başkasının rızasına göre. Bil ki, eğer senin qəsdin Rabbinin rızasıdırsa ve Rabbin senden razı olsa, insanlar razı olmasa belə, o zaman Rabbin senden razı kalar ve insanları da razı eder. Eğer Rabbinin razılığını hiç düşünmeden, yalnız insanların razılığını düşünersen ise, Rabbin buna narazı olduğu halda, bil ki Rabbin senden narazı kalsa, insanları da senden narazı eder.
razı qalınmalı kəs varsa, o da Allahdır. İnsanlar onsuz da cümlə halında heç Rəbbilərindən razı olmadılar. Onlardan bəziləri Üzeyr Allahın oğludur. Bəziləri də Məsih Məryəm oğlu Allahın oğludur. Bəziləri də ki, Rəbbim öldürəndən sonra heç həşir etməyəcək deyə onun qüdrətinə şək və tən etdilər və Rəbbimin dediklərini təksib etdilər. İnsanlar arasında isə razı olunmağa layiq olan kimsə varsa da, o da Həzrəti Muhammed sallallahu aleyhi ve sellem olmalıydı. Ona səhirun kəzzəb, yalancı və sehirbaz, kahin, məftun, məcnun və başqa sözlər də dedilər. Elə isə daima amacın niyyətin Rəbbinin rizası olsun. O ki, qaldı sənin zəngin varlı olmağın və yaxud kasıblardan olmağın, əslində bu səni Allaha nə yaxınlaşdırar, nə də ondan uzaqlaşdırmaz. Bunlar sadəcə olaraq bir vəsili və səbəb ola bilər. Budur Yusuf Peyğəmbər, aleyhissalatu vesselam. Həyatının ilk mərhələsində onu atasından, anasından ayırır, quyuya atırlar. Sanki bir yetim hal yaşayır. Quyuda tək ikən tənhə. Sonra onu bazarda qul, kölə kimi satırlar. Sonra o, çox zadəgən bir ailənin nümayəndəsinə çevrilir. Və sonra onu bu gözəl həyatdan sonra yenə də həbsə atırlar. İşıqdan, sudan, yeməkdən və dünya ləzzətlərindən məhrum edirlər. Sonra o, yenidən çox zəngin olur. Misirin sanki maliyyə naziri olur. Və o, həyatının bütün mərhələrindən keçməsinə baxmayaq, onun nə yetim halı, istərsən də nə kəsib halı, nə qul halı, nə də ki varlı halı Rəbbindən heç uzaqlaşdırmadı, o Rəbbinə daima yaxın idi. Elə isə, bütün varlılar haqqında deyilməz ki, Rəbbindən uzaqdır, necə ki, hər kəsib haqqında da deyilməz ki, Rəbbinə yaxındır. İnsanın varlı olması, kəsib olması, bunlar sadəcə olaraq bir səbəb, bir təsir ola bilər. Götürüləcək ibrət isə hər iki misalda təqvaya görədir. Təqva Allah qorxusu. Allahın əzabından çəkinmək və onu razı qoymağa cəhd göstərmək. Rəbbinə itaət eləmək. Təqva Rəbbinin rizasını güdmək, onun əzabından sığınmaq, çəkinmək, qorxmaq. Çünki Rəbbimiz belə tövsiyə edir. وَالْعَاقِبَةُ لِلْمُتَّقِينَ Və gözəl aqibət, gözəl sonuç müttəqilərədir. O ki qaldı dünya bəzəklərinə, Allah onu qullarından sevdiyinə də, sevmədiyinə də verir. Rəbbimiz buyurur ki, وَلَوْلَا اِنْ يَكُونَ النَّاسُ اُمَّةً وَاحِدَةً لَجِعَلْنَا لَجَعَلْنَا لِمَنْ يَكْفُرُ بِالرَّحْمَانِ لِبُيُوتِهِمْ سُقُفًا مِنْ فِضَّةٍ وَمَعَارِجَ عَلَيْهَا يَظْهَرُونَ وَلِبُيُوتِهِمْ أَبْوَابًا وَسُرُرًا عَلَيْهَا يَتَّكِئُونَ وَزُخْرُفًا وَإِنْ كُلُّ ذَلِكَ لَمَّا مَتَاعُ الْحَيَاةِ الدُّنْيَا وَالْعَاقِبَةُ عِنْدَ رَبِّكَ لِلْمُتَّقِينَ Əgər insanlar küfürdə bir millət olmağa qərar versəydilər, o zaman Allaha qarşı nankör olan kafir qulları biz pillələrini gümüşdən, evlərin tavanlarını gümüşdən, hətta söykəndiyi müttəkələri gümüşdən edərdik. Və Rəbbim sonra misal gətirir ki, bunlar hamısı yalnız keçici bir dünya bəzəklərlə başqa bir şey deyil. Həqiqi mükafat və aqibət isə müttəqilər üçündür. Demək ki, müttəqilər Allahdan qorxanlardır. Allahın əzabından çəkinən, onun əmrlərini yerinə yetirən və Rasulünün əmrlərini yerinə yetirən və çəkindirdiyi şeylərdən çəkinənlərdir. Müttəqilər haqqında Rəbbim buyurur ki, ثُمَّ نُنَجِّ الَّذ۪ينَ اتَّقَوْا وَنَذَرُوا الظَّالِم۪ينَ ف۪يهَا جِثِيَّ Sonra biz müttəqiləri cəhənnəm ateşindən xilas edəcəyik və zalimları orada, yəni cəhənnəmdə üzləri üstə peşman bıraxacaq. Rəbbimin lütf və kəreminə qalanda isə Rəbbimin lütfü çox genişdir. Budur Nəcranda yerdə xəndək qazıb,
onun evliyalarını, dostlarını təkcə la ilahe illallah kəlməsinə görə diri diri yandırırlar. Və bununla bərabər Rəbbim bu zülmü edən zalimlara tövbə qapısını açır. Və buyurur ki, İnnellezine fetenul mu'minine vel mu'minat thumma lem yetubu felehum azabu cehenneme ve lehum azabul hariq. O kəslər ki, mümin kişi və qadınları iman etdiklərinə görə əzab verdilər, onları diri-diri yandırdılar. Əgər onlar bu əməllərindən peşman olub tövbə etməzsələrsə, o zaman onlara da ateş və əzab vardır, buyurur Rəbbim. Həsən Basri rahimahullah belə buyurur. Baxın, baxın Rəbbimin kəraminə və lütfünə, onun əvliyalarını, dostlarını, La ilahe illallah, Allah'tan başqa heç bir məbud və haq ilah yoxdur kəlməsinə görə yandırırlar. Bununla bərabər yenə də o zalimlara tövbə qapısını açıq qoyur və deyir ki, əgər onlar tövbə etməzsələrsə. وَأَمَّا مَنْ خَافَ مَقَامَ رَبِّهِ وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى فَإِنَّ الْجَنَّةَ هِيَ الْمَأْوَى. Kim Rəbbinin hüzuründə durmaq məqamından qorxarsa və nəfsini keçici şəhvət və istəklərindən uzaq tutarsa, onun yeri cənnətdir. وَاَنْذِرْ بِهِ الَّذ۪ينَ يَخَافُونَ اَنْ يُحْشَرُوا اِلَى رَبِّهِمْ. Həmçin Rəbbimiz En'am suresində buyurur ki, Ya Muhammed, qullarımı o dəhşətli gün ilə qorxut. O gün ki, onların Allah'tan başqa heç bir himayədarı, heç bir şəfayətçi və köməkçisi yoxdur. Möhtərəm dinləyici və tamaşaçı, Allahın peyğəmbərləri Nuhdan ta Hazreti Muhammed sallallahu aleyhi ve selleme kimi olan bütün enbiya ve rusul insanları təkcə Allah'a ibadet etmeye çağırır. Həmd-ü sənə də Allah'a məxsustur. Əvvəldə də, axırda da. O Allah ki, ibadet yalnız ona edilir. Nəzir yalnız ona deyilir. Yalnız onun için qurban kəsilir. Dua ve yalvarış, medet ve imdad yalnız ondan gözlənilir. O Allah ki, en güzel isim ve sifatlar O'nundur. O Allah ki, kainattaki bütün işleri O idare edir. Ve O'nun bu şeylerin hiçbirinde şeriki ortağı yoktur. Allah lütfünü ve rahmetini bizden esirgemesin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu.